Son günlər dünyada neftin qiymətinin yenidən aşağı düşməsi iqtisadiyyatı qara qızıldan asılı olan ölkələrdə müəyyən narahatlıqların yaranmasına səbəb olub. Belə ki, bir müddət öncə 100 dollara satılan Azərbaycan nefti hazırda 85 dollar civarında təqdim edilir. Belə bir şəraitdə Azərbaycan iqtisadiyyatı üçün hər hansı bir e, risk mövcuddurmu? Mövzunu konkret nöqtəyə şərh edən iqtisadi ekspert Tövfən Ağayev bildirib ki, Azərbaycan iqtisadiyyatı neftdən çox asılıdır. İxracının bu büdcəsinin də təxminən yarısı neftdən formalaşır. Əlbəttə ki, neftin qiymətinin aşağı düşməsinin Azərbaycan iqtisadiyyatına təsiri var. Belə ki, qara qızılın qiymətinin enməsi ilk növbədə ixrac gəlirlərini azaldır, tədiyə balansının defisit riskini artırır. Ancaq indiki 85 dollar civarı Azərbaycan üçün kifayət qədər yaxşı qiymətdir. Yəni 60 dollara qədər olan qiymət Azərbaycan üçün məqul hesab edilir. Bundan aşağı qiymət isə ölkəmiz üçün təhlükəlidir. İndiki vəziyyətdə neftin qiymətinin 85 dollara düşməsi Azərbaycan iqtisadiyyatı üçün risk yaratması da ixrac gəlirlərinin və neft fonduna yığılan ehtiyatların azalmasına səbəb olur. Rövşən Ağayev əlavə edib ki, dünya bazarında neftin qiymətinin aşağı düşməsi daha çox resessiya risklərinin artması ilə əlaqədardır. Rusiya-Ukrayna müəlbəsı və postpandemiya dövrü səbəbindən dünya iqtisadiyyatında resessiya riski yüksəlib. Əslində resessiyanın daha da dərinləşməsi tələbin azalması və dolların bahalaşması amili Neftin qiymətinin aşağı düşməsinə səbəb olur. Bildiyiniz kimi, əmtəə bazarları dollarla ifadə olunur. Dollar bahalaşanda ona adekvat olaraq götürülən əmtəələrin qiyməti aşağı düşür. Yəni bu üç amil dünya bazarında neftin qiymətinin aşağı düşməsi ilə nəticələnir.